Hazırda milletvəkili Vahid Əhmədovun səhhəti normaldır. Artıq müalicəsi bitmək üzərədir. Bunu Oxu Aza açıqlamasında milletvəkilinin köməkçisi Arif Orucov bildirib. O qeyd edib ki, Vahid Əhmədov özünü yaxşı hiss edir. Hər gün əlaqə saxlayıram. Vəziyyəti stabildir. Risk geridə qalıb. Bazar ertəsi həkimlər bir də müayinə edəcək və rəy verəcəklər. Daha sonra Azərbaycana qayıtması barədə qərar qəbul ediləcək. Qeyd edək ki, bir neçə müddət əvvəl Vahid Əhmədovun səhhəti ağırlaşıb. Ürəyində problem yarandığı üçün o təcili olaraq özəl təyyarə ilə Türkiyəyə aparılıb.